Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler relokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 24 fevral saat 10 radələrində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində hava şəraitinin əsasən yağmursuz keçəcəyi, dəyişkən buludlu olacağı proqnozlaşdırılır.